Budapa Şinyanın Göyçədəki malikanəsi 107 manat xərcləyiblər. Ermənistan parlamentinin hakim mülkü müqaviləsi partiyasının üzvləri başnazir Nikol Paşinyanın Göyçədəki iqamətgahında toplaşıblar. Qlobal İnfoaz xəbər verir ki, bu barədə Hraparak məlumat yayıb. Nəşr iddia edir ki, Paşinyan ailəsinə çox xərc düşməməsi üçün qonaqlar hərəsi 25 min dram, təxminən 107 manat xərcləyib. Məlumata görə bu dəfəki toplantı əvvəlkilərdən fərqlənib. Belə ki, hansısa ciddi danışıqlar olmayıb, yalnız əyləncə formatına keçib. Tədbirə DJ tələb olunub, partiya üzvləri rəqs edib əyləniblər. Paşinyan qonaqlara otaqları, hamam tualeti, manqal sahəsini və digər hissələr göstərib. Daha sonra Ermənistan baş naziri partiya üzvlərini qayıqla Göyçə gölü səyahətinə çıxarıb. Raparak yazır ki, Paşinyan bununla ölkədə keşiş Baqrat Qalstanyanın etirazlarının gözlənildiyi vaxtda hər şey qaydasındadır, narahat olmağa heç bir əsas yoxdur mesajını verib.